için orada yeni modernizasiya lazımdı. Yeni sahələr inşaat eləməlidir. Və 100 min milyon manatı xərcət görülür istehsal mələ gətirəyə aldı və bu yaxınlarda həll olmaq lazımdır. İndi bu strukturadan asılıdır. Naxçıvanın istehsalında mütərəqqi dəyişikliklər baş verir. Yəni sənayə məhsulu inkişaf edir. Turizm ve turistler daha çok gəlir. Və bunu daha da dərinləşdirmək yolunda 100 milyona qaldırmaq. Bu sözləri Naxçıvanın keçmiş millətvəkili Əli Əlirzayev Prezident İlham Əliyevin Muxtar Respublikanın ixrac potensialı ilə bağlı söylədiyi fikrə münasibətində deyib. Naxçıvanın 90 illik yübleyinə həsr olunan mərasimdə çıxış edən İlham Əliyev Muxtar Respublikanın hərbi, iqtisadi sahələrdəki inkişafına toxunub və bildirib ki, buranın artıq 100 milyon dollar səviyyəsində ixrac potensialı yaranıb. Dünən Naxçıvanda sərgilənən yerli istehsal nümunələriyle de tanış olmuşam. Bu sergide Naxçıvanda son iller ərzində yaradılmış müəssisələrin məhsulları nümayiş etdirilirdi. Bu da çok sevindirici bir haldır. Çünkü yerli istehsal artır, Naxçıvanın sənaye potensialı artır, ixrac artır ve 100 milyon dolar səviyyəsində Naxçıvanın artık ixrac potensialı yaranmıştır. İqtisadçı ekspert Natiq Cəfərli isə hesab edir ki, son dövrlər Naxçıvanda istehsal sahələri açılıb. Amma real iqtisadi büdcə rəqəmləri onu deməyə əsas verir ki, Muxtar Respublikanın büdcədən asılılığı ilbəil artır. Naxçıvan büdcəsinin 80% mərkəzi büdcədən dotasiya ilə hesabla formalaşdırılır. Baxmayaraq ki, Naxçıvanın həm İranla, həm Türkiyə ilə sərhədləri var, ciddi ticari potensialı var. Amma Naxçıvanda olan vəziyyət, oradakı insarçı durum, ölkənin bütün ərazisində olan insarçılıq Naxçıvanda daha kəskin formadadır. Bir nəfərin əlində cəmləşmiş bir iqtisadi model var. 267 milyon manata yaxın Naxçıvanın büdcəsi var. Onun təqribən 290 milyon manatı birbaşa mərkəzi büdcədən transfer hesabına ödənilir ki, bu da Naxçıvanın çox ciddi şəkildə asılılığından xəbər. Əli Əlirzayev isə Naxçıvanın mərkəzi büdcədən asılılığının səbəbini oradakı istehsalın genişləndirilməsi ilə əlaqələndirir və bunu normal sayır. Naxçıvanı öz-özünə bıraxsan, yəni öz iqtisadiyyatını inkişaf etdirmək baxımından, əgər onu bıraxsan sərbəst, təbii ki, orada gəlirlərlə xətlər arasında fərq olmalıdır. Onunca da bu eşdə bizim indiki şəraitimizdə, Azərbaycan iqtisadiyyatının bugünkü inkişaf şəraitində oraya əlavə vermək, orada istehsalı stimullaşdırmaq, oranın gəlirlərini bilavasitə mərkəzləşdirilmiş vəsaitlə hesabına stimullaşdırmaq çox qədər də sərfəlidir. Azərbaycan regionların inkişafı ilə bağlı 2009, 2013 və 2014-2018-ci illəri əhatə edən proqram qəbul olunub. Natiq Cəfərli deyir ki, son 5 ildə bu proqramla bağlı sahibkarlara yardım fondunun xətti ilə 2 milyarda yaxın vəsaitlər ayrılsa da, 3 regiondan başqa Azərbaycanda digərləri dotasiya ilə dolanır və mərkəzi büdcədən ayrılan vəsait hesabına onların dolanışığı təmin olunur. Bunun özü onu göstərir ki, ölkənin ölkə başçısının, prezidentin və hökumətin qəbul etdiyi, 2 dəfə qəbul etdikləri regionların inkişaf proqramı fiyaskoya uğrayıb və regionlar nə dövlətin büdcəsinin formalaşmasında, nə ixrac potensialının artırılmasında heç bir rol oynamır. Naxçıvan da o cümlədən ən çox dotasiya alan regionlardan biridir. Bunun da səbəbi dediyim kimi orada olan iqtisadi və siyasi idarəetmə formalaşmasıdır.